Xəbərin bu həftəki qonağı Qəbələ Futbol Klubunun futbolçusu, yarı müdafiəçi Ceyhun Sultanovdur. Bakıda da olmuşam 1979-cu ildə. Necə əvvəl köhnə Sovetskidə. Orada böyümüşəm. Sonra orada elə bağçaya getmişəm. 20 nömrəli məktəbə bağçadan sonra. 20 nömrəli məktəbdə təhsil almışam. Təhsil almışam 9-cu sinifdə. 9-cu sinifdən sonra idman məktəbi var idi. İdman məktəbi nə ilə bağlı idi? Hansı sahə üzrə? Çox güman ki futbol. O da idmançılar idi, hər bir sahədən var idi. Sadəcə futbol idmançı olduğuma görə orada şərait yaradırdılar həm məşq üçün, həm də rahat idi evə getmək, onda dərs başlayırdı. İdmançılar üçün yaranmışdı məktəb. Çox gözəl. Ailədə neçə uşaqsız? Ailədə 5 qardaşıq. 5 qardaşın neçəsi idmana meyillidir, ümumiyyətlə futbol sahəsində? 3-4-ü meyilli, yəni 2-4-ü meyillidir. Əfsuslar olsun ki, iki qardaşım, böyük qardaşlarım rəhmətə gedib. Allah ölənlər bizə rəhmət eləsin. Bir yaş böyük qardaşım da futbol oynayıb, tez qutarıb futbolu. Kiçik də futbol oynayır. Çox güzəl. Ceyhun, istərdim biraz da yəni, ətraflı danışasan, futbola gəlişin, futbolu seçməyin necə oldu? Yəni, sənin futbola marağın nədən yarandı? Futbola marağım var idi uşaqlarımdan, herhalde. Məktəbdə 20 nömrəli məktəbin həyətində elə Vaqif müəllim var idi, Paşayev. İndi də işləyir. Həmin məşqçinin yanına gedirdim. Düz özümdən yaşlı böyük idilər. Deyirdim ki, məni də yoxlayın da, mən də oynayayım, oynaya bilirəm. Bir il getdim, məni yaxın buraxmadılar. Bir ildən sonra elə oldu ki, adam çatmadı. Çağırdılar ki, çox deyirsən, gəl oyna. Elə həmin oynayandan sonra çox xoşuna gəldi. Başladım, həmin yerdən başladım futbola. Vaqif Paşayevin rəhbərliyi altında. Ceyhun, özünün çox güman ki, hansısa futbolçuya marağın olub, belə deyim, hər zaman ona azar keçdi etmişsən və eyni zamanda futbol klubuna. Futbol klubu deyəndə xoşladığım komanda oyun stilinə görə Barcelona-dır. Amma oyunçu kimi Roy Koçdan bəyənmişəm, Portugaliyanın futbolçusu var idi. İndi futbolu qutarıb, ona simpatiyam olub. Futbolçu olmasaydı Ceyhun Sultanov, neçə olardı? Valla düzün deyim, yalan danışmıyor. Futbolçu olmasaydı məlimdən heç bir iş gəlmir. Nə olacağımı da deyə bilmərəm. Çünki heç nə bacarmıram. Futbol mənə hər şey verir. Məktəbdə necə oxumsan Ceyhun? Yaxşı oxumamışam. Yəqin, çox güman ki, idman dərslərində, bədən tərbiyəsi belə deyil dərsində daha fəal olmuşsan. Məktəb çempionatını herhalde həmişə birinci yer tutmuşuq idman sahəsində. O, idman futbol oynadı, ona görə futbol turnirləri gedirdi. Onda həmişə birinci yer tutmuşam. Qalan heç bir fənlərdən yaxşı olmamış. Demək, ilk addımlarından istərdim danışasan. Hansı futbol klubunda sən çalışmağa və oynamağa başladın? Buyur. Futbol klubunda Fərid komandasında futbolu başlamışam, böyük futbola. Bakıda? Bakıda, yüksək liqada oynamağa. Bax, baş məhsi Ruslan Abdullayev idi, rəhmətli. O gördü elə məni futbol oynayanda, xoşuna gəldi və həmin gün mənə dəvət elədi Fərid klubuna. Yavaş-yavaş oradan başladım. Ondan sonra özü Neftçiyə baş məhsi getdi. Cavan olan perspektivli saydığına görə bizi də apardı özü dalınca Neftçidə oynadı. Ceyhun Sultanovun fikrincə, futbolçuya mübarizə aparmaq üçün mütləq stimul lazımdır. Belə olan halda uğurların sayı daha çox olacaq.
Neftçidə oynadım. Sonra Dinamo komandası dəvət elədi əskərliyimə görə. Əskərliyimi Dinamo'da çəkib Dinamo'da futbol oynadım. Futbol elə oldu ki, Azərbaycanda bir ara futbol olmadı. Bir il, il yarım. O vaxt silmişdilər Azərbaycanı. Ona görə futzal oynamağa başladı bütün futbolçular. Futbol oynadıqdan sonra təzən Dinamo'ya qayıdıb İrana üst tutmuşam. İranda oynamışam bir il. İranda oynadıqdan sonra düzdür, milli komandaya da çağırılmışam. O dönem qutarandan sonra Bakı klubuna kontrakt bağlamışam. Hansı futbol klubunda oynamaq sənin üçün daha rahat idi? Mənim üçün ən rahat klub Bakı klubu olub. Orada hər bir şeyə orada nail olmuşam. Ən yaxşı dönemlərimi orada keçirmişəm. Futbol kariyerimde sonra Lənkərana geldim, ama Bakı klubunu tərk eləməyə də böyük səhv eləmişim. Onu deyə bilərəm. Neyi səhv etmiş oldun, yəni Bakı klubunu tərk etmək ilə? Mən maddi durumu fikirləşib Bakı klubundan Lənkəran klubuna keçdim. Herhalde Bakıda da pis deyildi. Sadəcə insanın bir dönəmi olur ki, necə deyim? Nəsə eləmək istəyirsən, gələcəyə fikirləşirsən, amma mən fikirləşdiyim şey olmadı. İstədiyim Lənkəranda oynaya bilmədim. O cür Bakıda oynadığımı Lənkəranda göstərdim. Uğur qazana bilmədim. Uğur qazandım, həm Azərbaycan çempion oldum, həm Azərbaycan kubokunu götürdüm, amma həmin performansı göstərə bilmədim. Yəni özün öz oyununu yüksək qiymətləndirmədim. Ondan sonra məndə eniş nöqtəsi başladı. Fikirləşirsən ki, əgər Bakı klubunda qalsaydın, yəni Bakıda qalsaydın, daha böyük uğurlar əldə etmiş olardın? Əlbəttə, mən Bakı klubunda qalsaydım, bəlkə də, necə deyim, başqa ölkədə də oynaya bilərdim, şansım da yarana bilərdi. Çünki Bakı həmin, necə deyim, futbolçulara o şəraiti yaradır. Hansı yaşa qədər futbol komandasında oynamaq məqsədə uyğundur? Yəni, hansı yaşdan sonra artıq sən deməlisən ki, yetər? Bəsdir. Mən deyim, hər bir futbolçun öz orqanizmindən asılıdır. Hər halda mən öz deyimdə fikirləşirəm ki, bu il dekabrında bəsdir. Bu ilin dekabrında deyirsən bəsdir artıq. Mən fikirləşirəm. Amma baxacam, istəyim odur ki, dekabrda futbolu qutaram, yaxşı da qutaram. Çox güman ki, futboldan bir dəfəlik uzaqlaşmayacaqsan. Yox, hər halda bu sahədə tamam başqa bir yerdə çalışacaqsan. Ona çalışacam. Futbol üzrə başqa işim bacarmıram da, bacarmadığıma görə də çalışan futboldan kənarlaşmayayım. Necə oldu ki, sən Qəbələ futbol klubuna gəldin? Bugün Qəbələdəsən. Qəbələ futbol klubuna baş məşqçi Ramiz Məmmədov idi bundan öncə. Elə oldu ki, mən də Sumqayıtda oynayırdım. Bir gün dedi ki, mən səni klubda görmək istəyirəm. İstəyirəm ki, bizim klubda oynayasan. Mən də onun dəvətini qəbul edim. Bak, bizim menedjer var, Zahar müəllim. O zəng elədi, əlaqə saxladı. Ve belə razılığa gəldi. Mən də bilirdim ki, Qəbələ necə klubdur. Hər bir şəraiti var. Hər cür futbolçun oynamaq üçün hər bir şərait yaradılıb. Fikirləşmədən mən buranı seçdim. Həm də seçib bu klubu seçdim ki, sabah futbolu da qutaranda yaxşı bir klubda qutarmaq istəyərdim futbolu. Ona görə buradayım. Çox yaxşı. Bu klubun başqa özəllikləri nələrdir? Özəllikləri bu klubda futbolçuya, necə deyərlər, davlən yoxdur. Təsir yoxdur. Təsir. Oyun ucuzlanda çox adam yüklənmir. Ucuzlanda moral verirlər, deyirlər ki, ruhdan salmırlar, əksən ruh yüksəkliyi. Hər bir şərait, necə deyim, futbolçuya lazım olan bir hər şey var. Bu da sadəcə futbol oynamaq lazımdır ki, göz qabağında olasan. Yaxşı, Ceyhun, necə baxırsan legionerlərə? Bugünkü gün müxtəlif klublarda yəni, legionerlər var. Onlara qarşı ümumiyyətlə reaksiya, münasibətin yəni, necədir? Yaxşı legionerlərə yaxşı münasibətim var. Pis legionerlərə münasibətim yoxdur. Çünki Azərbaycana xeyri verməyən legioner Azərbaycana lazım deyil. Bugün götürək Qəbələdə cavan uşaqlar var. Urfanı götürək. Urfan özü mənim çox xoşuma gələn futbolçulardan da Amiddir. Cavan futbolçu 20-21 yaşlarında. O gələn legioner əgər ondan zəifdirsə mən neynirəm ona? Elə bunu cavanı oynadı perspektivi qabaqda görərəm. 5-ci sort legioner Azərbaycana lazım deyil. Bu, Azərbaycanda oynayan legionerin çoxsa elə 5-ci sortdur. Yaxşıları da var. Yaxşıları da var. Tək tükdür. Futbolçu kimi çox yaxşı futbolçudur. Xasiyyətcən, futbol xarakterində düzdür bir yerdə oynamışıq. Xarakter bir çətin xarakter futbolda.
Ama belə həyat tərzində çox sakit adamdır. Yəni, ailəsevər insandır. Hər şey diqqətli bir insandır. Həm ailəsinə qarşı, həm qardaşlarına qarşı, hər bir şeydə. Bir yerdə oynamışıq, futbol aləmində açan qazanmış qardaşımdır, belə deyim. Mən də istəmişəm ki, onun kimi, məsəl üçün, yuxarılara qalxım. Düzdür, qalxa bilməmişim, onu haradasa, yəni, başını da aşağı eləməmişəm. Övladlarının gələcəyinə ümid bəsləyən Ceyhun Sultanov, hətta gələcəkdə balaca qız övladının belə futbolçu olmasını arzulayır. Ondan sonra çalışacağım ki, məşqçi olmayım maksimum dərəcədə. Niyə məşqçi yox? Çünki məşqçi olduqda bundan da artıq streslər keçirilirsən. Daha böyük məsuliyyət daşıyırsan. Məsuliyyət daşıyırsan. Həm istərsəmiz 22-26 futbolçunu sən hazırlamalısan. Sabah düzgün hazırlamayanda komandanın yenilgisi, istərsəmiz adamın səhhətinə ziyandır. Mən fikirləşdiyim mənə görə olan iş, məşqçi seleksiyoner ola bilər ki, hansısa futbolçunu izləyim, o futbolçuna baxım, əgər münasibdirsə futbolçunu Azərbaycana gətirim. Ceyhun, uğurların çox olub. İstərdim uğurların barədə danışasan və bildiyimə görə 2006-cı ildə sən Azərbaycanda ilin futbolçusu seçilmisən. Bundan əlavə digər uğurların var, hansı ki istərdim ki, onları bir-bir sadalayasan. Uğurlar deyəndə ki, Azərbaycana nə aiddirsə hamısını əldə eləmişəm. Yaxşı oyunçu da olmuşam. Kubokda götürmüşəm. Azərbaycan çempionu da olmuşam. SNQ-nin də çempionu olmuşam Xəzərlən Kəranın heyətində. Hər bir şey Azərbaycana olan hər şeyi götürmüşəm. Amma düzdür, bizdə bir söz var. Biləcərdən oyuna keçdin, heç nə yoxdur. Futbolçularda bir söz ilə. Biləcərdən oyuna keçdin, heç nə. Avropada heç bir nailiyyətimiz yoxdur. Səncə olmağı üçün nələr etmək lazımdır? Olmağı üçün mən açıq danışmağı xoşlayıram. Bütün pakalinləri var. Elə-belə göz qoyub bütün cavanları qaldırmaq, 15-16 yaş uşaqlara fikir vermək lazımdır. Çünki bizim pakalinlədə olan bugün buydu. Bundan artıq mümkün deyil. Səhər çıxar mən istəyən Barcelona'ya qoy, bundan oyun artım olmayacaq məndə. Cavanlara fikir vermək lazımdır ki, hər halda 10 ildən sonra həmin şeyə nail olmaq üçün 10 il, 15 il vaxt lazımdır. Bugün bizim milli komandanı götürəndə ən yaxşılarını da gətirsən ora, istər-istəməz nəticə olmayacaq. Çünki həmin futbolçular bugünə olan performansı budur. Bundan artıq mümkün deyil.